Prezident İlham Əliyev martın 4-də Tovuzda Asan Həyat kompleksinin açılışında iştirak edib. Prezidentin köməkçisi, Prezident Administrasiyasının hüquq mühafizə orqanları ilə iş şöbəsinin müdiri Fuad Ələsgərov və prezident yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyinin sədri Ülvi Mehdiyev kompleks barədə dövlətimizin başçısına məlumat verdilər. Bildirildi ki, bu kompleks agentliyin sayca 18-ci mərkəzidir. Dövlət başçısı kompleksi işə saldı. Yaradılan şəraitlə tanış olan Prezident İlham Əliyevə bildirildi ki, bu kompleks Tovuz, Qazax, Ağstafa, Şəmkir, Gədəbəy və Samux rayonlarında qeydiyyatda olan 737 minə yaxın vətəndaşla yanaşı, ölkə üzrə ərazi məhdudiyyəti olmadan bütün vətəndaşlara xidmət göstərəcək. Dövlət başçısı Asan Həyat kompleksində inşa olunan Abad Faktor bitkilərin emalı və qurudulması fabrikini işə saldı. Sonra dövlətimizin başçısı Asan xidmət könüllüləri və əməkdaşları ilə görüşdü.